Hər kəs salam dostlar, bugün sizlərlə bərabər möhtəşəm bir video ilə qarşınızdayım. Əvvəla bunu bildirmək istəyirəm ki, hər birinizə təşəkkür edirəm. Əvvəlki videoya tam-tamına 350-yə yaxın like attınız. Videonu gec atdığım üçün də üzr istəyirəm. Çünki həqiqətən gözləmədiyim kimi 60 like-ı bir gündə attınız. 60 like-ı bir gündə deyil. Hətta 200-dən çox like-ı bir gündə attınız. Hər birinizə minnətdaram. Bugünkü videomuzun məqsədi isə 100 like-ı keçməkdir. 100 like-ı keçdiyiniz halda yeni video yayında olacaq. Bu dəfə sizə söz verirəm, gecə gündüz yatmayacağım, o videonu çıxardacağım sizin üçün. Gələn ki, Rebuild-də seçmək istəyirsinizsə, topluluq bölməsində 3 tane oyuncu qoymuşam. Onlardan birini seçərək bizim Rebuild oyuncumuzu qərar verə bilərsiniz. Bugünkü videoda Kadi və Benzianı hansı daha güclüdür deyə FIFA'nın qərarlarına uyğun qarşılaşdıracağıq. Əslində biz bu videonun ikisini də çəkmişik, Benzi olan və Kadi ilə olanları da. İndi isə daha açılacağıq. Arsenallara, Barcelonalara doğru gedəcəyik. Baxaq görək necə olur. Bir sezon Qarabağda, digər sezonları isə dünyanın məşhur klublarına qarşı oynayacağıq. Kadiyə və eyni ilə Benziyaya gölgə santrafor gelişim planı veririk. Kadi ilə 76 reytingdən başlayacaq. Bu eyni ilə Benziya üçün də keçərlidir. Kadinin çox böyük bir avantajı var, çünki yaşı 26-dır və bunu da bildirim ki, Benziya 29 yaşındadır. Əlavə olaraq bunu da bildirmək istəyirəm ki, Çempionlar Liqasıdır. Yəni kim tez Çempionlar Liqası alsa, o da FIFA-ya görə daha güclüdür deməkdir. Kadi 22 dənə oyunda 15 dənə gol, 0 asist edir və Qarabağın ən verimli oyuncusu olur. Sezon sonu Kadiyə 76 milyonluq Arsenaldan böyük bir təklif gəlir və biz də bunu qəbul edirik. Benziyada isə 7 reyting olur oyuna başlayan kimi, bu mükəmməl bir artışdır. Sezon sonunda Benziya 78 reyting olur. O da 15 dənə gol atır, 3 asist edir. Sezon sonunda Benziyaya 44 milyonluq təklif gəlir və biz də bunu qəbul edirik. Kadinin Arsenal'daki yeri və məncə çox uyğundur Odegaard'la bərabər oynayacaq artıq. 81 reytingi və mənə görə çox yaxşıdır. Hal-hazırda Kadi Benziyadan qat-qat yuxarıdadır. Amma bunu bildirmək istəyirəm ki, Çempionlar Liqası qazanmaq şans oyunudur. Komanda necə deyə soruşsanız çox yaxşıdır. Sadəcə Nelson'un yerinə daha güclü oyuncu lazımdır. Keçək sezon sonuna. Sezon sonunda Kadi 32 dənə oyunda 6 dənə gol atır. Bu bizim üçün çox pis oldu. Bir yandan isə 84 reyting oluruq və bir sezonda 3 reyting gelişirik, inkişaf edirik. Benziya bu mövsüm çox bərbad oyun çıxış edir. 5 dənə gol atır 20 dənə oyunda, qabağını kəsən oyuncu nəzərə almıram. Sezon sonunda 80 reyting oluruq, 1 reyting yüksəlirik. Nə arırsan Benziya? Lyon'a transfer oluruq, 50 milyon dəyərimiz var. Getdik Lyon'a. Kadidə isə sezon sonu 4-cü oluruq. Paris Saint Germain 100 milyona yaxın bir təklif göndərir. Yeni sastavımız bu şəkildədir. Hal-hazırda möhtəşəm bir komandamız olduğunu düşünürəm və gələn sezon yəqin ki Messi çıxacaq komandadan, çünki həqiqətən çox böyük bir düşüş yaşayıb, onun yerinə normal oyuncu gətirəcəm. Bir də ki Kadi çox gözəl bir mövqeydədir. Ballon d'Or qazana bilərmi sualına cavab verə bilməyəcəm, çünki orta cınaqlar çox vaxt Ballon d'Or qazana bilmir. İndi isə bilmirəm nə edək. Yəqin ki bu il Ballon d'Or'u yox, Çempionlar Liqasını qazanacaq, həm də ki yarışdır deyə, yəni o qədər də önəmli deyil. Və gəldik 4-cü sezon ortalarına, hal-hazırda 4-cü sezon ortalarındayıq. Bunu bildirmək istəyirəm ki, Kadini sağ cınağa aldım, çünki Kadi həqiqətən Messi'nin yerini əvəzləməsi lazım idi. Bunu da göstərim buradan, Messi hal-hazırda 80 reytingdir və həqiqətən çöküşdədir adam. Yaşı neçədir, onu da bir dənə baxaq tez. Yaşı hal-hazırda 38 yaşı var və bunu da bildirim ki sizə, Kadi həqiqətən Ballon d'Or qazanacaq qədər potensial artıq sahibdir. Bir dənə Mbappeni oyundan silməli, yancıq keçən dəfə bir dənə qaqaşın yorumunu görmüşdüm ki, oyundan oyuncuları silmə daha həqiqətli olsun deyə. Kadi bu mövsüm 89 reyting olur, 3 reyting artır və bunu da bildirmək istəyirəm ki, 53 oyunda 14 dənə gol, 2 dənə asist edirik.
Yaxşıdır, yaxşıdır. Bunu da nəzərə almalıyıq ki, sezon sonundan sonra Sağdınağa keçdi. Onun üçün normaldır. Sezon sonu PSG ilə çempion oluruq. Bununla bərabər kubokumuz da gəlir. Ancaq digər kubok, yəni bunu uduzuruq. Bunu da göstərim istəyirsinizsə, bunu uduzuruq Monakoya finallarda. Finallarda dediyim, yəni penaltilərdə. Penaltilərdə uduzuruq. Qalır Çempionlar Liqası, Çempionlar Liqasında yarı finalda PSG ilə Atletico ilə oynayırdıq və Atletico'yu 4-3 uduzduq penaltilərdə. Evi yox deyək, sağlıq olsun. Keçək gələn sezona görə, gələn sezon nə edəcəyik? Benzi hal-hazırda 80 reytingdir. Lyon'da oynayırıq və məncə hər kəs üçün bu yaxşı olacaq. Öz reytingimizdə bir komanda tapmaq o qədər də asan da olmur. Kadi kimi Benzi yanında sağ qanada alarsam, çünki həqiqətən Ballon d'Or alma adaylarına girmək üçün hücumçu olmalısan. Keçək sezon sonuna. Benzi bu mövsüm 85 reyting olur. 5 dənə oyunu oynayır, qabağına kimsə kəsir, bircə dənə də qol atırıq. Çox pis. Hə, bunu da bildirmək istəyirəm ki, Lyon'da oynaya-oynaya Çempionlar Liqası qazanmaq imkansız kimi bir şeydir. Onun üçün daha güclü bir qrupa getməliyik. Daha çox belə video üçün like ataraq da bizə dəstək ola bilərsiniz. Hər birinizə minnətdaram. Benziyaya Barcelona, Juventus və Leipzig'dən təklif gəlib, Barcelona'nın təklifini qəbul edirik. Deməli, komandamız bu şəkildədir. Donnarumma komandadan ayrıldı, sərbəst qalmışdı, onu qatdım komandaya. Alexander Arnold. Arnold da sərbəst qalmışdı, onu da qatdım komandaya. Davis ilə Vinicius'u isə aldım. Vinicius almam səbəbi isə Neymar burada çox pis vəziyyətdə qalıbdı. Neymarı əvəz eləmək üçün adam lazım idi. Həm də Neymar üçün çox pis vəziyyətdədir. Hal-hazırda 83 reytinglə biz Çempionlar Liqası alamarıq. 96 reyting, 92 reyting Vinicius'umuz var, Kadimiz var. Vinicius'la Mbappé ikisi rəqibdir. Ancaq biz Ballon d'Or yarışması yox, Çempionlar Liqası yarışması edirik. İndi isə gəlin keçək mövsüm sonuna. Çempionlar Liqasını qazanırıq. Çempionlar Liqasını qazanmaq ilə Kadi 5-ci sezonda Çempionlar Liqasını qazanır. İndi isə keçək Benziyaya. Benzia Barcelona'ya gələn kimi 80 artı reyting olur. Barcelona həqiqətən gözləmədiyim qədər güclü bir komanda olub da hazırda. Benzia'nda sağ qanat almaq vaxtı gəlibdi artıq. Oyunda da sağ qanat yoxdur, yəni Barcelona'nın sağ qanat hal-hazırda yoxdur və biz də onu sağ qanat olaraq istifadə edəcəyik. Məncə bu bizim üçün daha yararlı olacaq və Çempionlar Liqasını daha sürətli alacaq. Bunu bildirmək istəyirəm ki, biz hələ 4-cü sezondayıq. Kadi ilə 5-ci sezon qazandıq. Əgər bu sezon Çempionlar Liqasını qazansaq, Benzia təmiz götürür. Sezon sonu Benzia Çempionlar Liqasını Ajax qarşısında 5-3 hesabı ilə udurlar. Rebuildin qazananı Benzia olur. FIFA qərarlarına görə Benzia daha güclüymüş. Şampionlar Liqasından qalmayıb La Liqanı da qazanırıq. Benzia üçün Ballon d'Or sıralamasına baxmağa gəldim, ancaq Ballon d'Orlara Benzia girmir, eyni ilə Kadi də girmir. Ümid edirəm ki, videonu bəyənmişsiniz. Daha çox belə video üçün videoya like ataraq bizə dəstək ola bilərsiniz. Ballon d'Or sıralaması da bu şəkildədir: Haaland, Darwin, Vinicius, Ferran Torres. Bu arada bunu da bildirmək istəyirəm ki, Benzia Real Madrid'e transfer olur sonradan. Real Madrid təxmini bir 200 milyona falan onu transfer edir yadımdadırsa. Neyse, benden bu kadar. Özünüze yaxşı baxın. Sağ olun, salamat kalın. Diğer videolarda görüşmeyi unutmayın.